əziz gənclər, siz xoşbəxt gənclərsiniz ki, bugünkü Azərbaycan ordusunda xidmət edəcəksiniz. Şəmkir rayonundan olan çağırışçıların müddətli hərbi xidmətə təntənəli surətdə yola salma mərasimi keçirilib. Çağırışçıları hərbi xidmətə səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Şəmkir rayon şöbəsinin şəxsi heyəti, rayon icra hakimiyyətinin idarə və təşkilatların hüquq mühafizə orqanlarının nümayəndələri, eləcə də müharibə veteranları, valideynlər və gənclər yola salıblar. Çıxış edənlər gənclərə hərbi xidmətə yola düşmələri münasibətilə təbriklərini çatdırıb, onlara şərəflə xidmət etmələrini, nizam intizamlı olmalarını, vətənimizin keşiyində ayıq-sayıq dayanmalarını, komandirlərin tapşırıqlarını sözsüz yerinə yetirmələrini tövsiyə ediblər. Vətən borclarını yerinə yetirən gənclər də bu günü heç zaman yaddan çıxarmayacaqlarını deyirlər. Çağırışçılar tədbir iştirakçılarına əmin ediblər ki, Azərbaycan əsgəri adını şərəflə daşıyacaq və torpaqlarımızın azadlığı uğrunda canından keçən vətən oğullarının qisasını alacaqlar. Təntənəli mərasim geniş konsert proqramı ilə davam edib, sonda gənclər Azərbaycan bayrağının altından keçərək müddətli həqiqi hərbi xidmətə yola düşüblər. Mən Mustafayev Sahib ağa kişi oğlu. Bu gün mənim də nəvəm hərbiyə gedənlərin arasındadır. Mən çox sevinirəm. Çünki özüm hərbiçi olmuşam. Top komandiri olmuşam. Və qramotalarım da var. Və bugün fəxr eləyirəm ki, nəvəmi hərbiyə yola salıb. Mustafayev ağa, alim oğlu. Əsgəri hər bir Azərbaycan vətəndaşının, hər bir gəncin borcudur. Ki, gəlsin, xidmət edəsin, öz torpağını qorusun. Mən çox sevincliyəm, yenə də deyirəm ki, öz torpaqlarımı qorumaq üçün yola çıxacağım.